Hoş gördük herkese, hoş gördük dostlar. Bugünler yine bir PUBG videosuyla karşınızdayım. Çoktan da solo oynamıram ve bugün solo videosuyla karşınızdayım. Sizlere güzel bir video çıxartmağa çalışacağım. İzleyicilerim çoktan da menden solo videolar gözleyir ve bugün bot kampa gedirik. Aşağıdan dostlar bir saniyenizi ayırıp like edip bize destek olun ve güzel komentte fikirlerinizi bildirerek böyle videoların gelmesine tekan verin dostlar. Angarlarda sakitliydi ve teles... Aha. DG sakitliyi, sakitliyi desem. Burada bir nefer var. Burada bir nefer var. Güzel. Güzel, bunu gönderdik. Bunu dostlardan bas. Türk kardeşimizi lobiye gönderdik. Bir nefer de var. Aa, botik, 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 botik. Botik sen de git, sen de git dostum. Ya yani bunu düzeldik. Ve gittik dostlar. Aha bir dakika bir dakika, səbir olun səbir olun, gəlirəm gəlirəm. Bot kampı yine aləm qarışdı bir-birinə. Gəlirəm, biraz özümü toparlayayım qoy. Kask yeləyim yoxdur dostlar, yeləksizəm. Bir dənə gəlirəm dostum. Bircə saniyə gözlə. Gəlirəm. Hamınızı yavaş yavaş biçəcəm. Bot kampda səs güydü dostlar. Deyəm vurmayın məni. Tələsmə. Tələsmə dostum. Gördüm, gördüm seni, gördüm seni, gördüm seni, tələsmə. Kiminlə atışırsan sən? Kiminlə atışırsan dostum? Bir nəfər də var burada. Aha, gəl, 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 özü gəldi, bak. Özü gəldi, bak, özü gəldi, sevinəm də belə də. Özü gələnlər, bir dəqiqə, bak, bak, bak. Özü gəldi, bak, özü gəldi ki, məni öldür, bak, mən nə deyim axı? Mən nə deyim axı, bir nəfər də var. Bir nəfər də var, dördüncü adam da var burada. Haradadır? Kaçmak istiyorum. Sen hiç yap bana. Silah tapmamsan ha? Silah tapmamsan. Aha. Telesmeye dostlar. Yavaş yavaş kırmızı eve girecek, biraz lootlanmağımız şart. Dostlar böyle videolar için like'larınızı yapıştırın ve güzel komentte fikirlerinizi bildirin. Her bir izleyici bir koment bildirse daha çok izlenir ve ben daha çok solo videolar çekerim. Telesme. Ay seni. Şöp bana. Orada niye diyormusun? Sen olsa gizlenerdin. Bunun dostu var. Aha dostu var bunun. Bir dakika göre dostu aradadır. Geç seri, geç seri. Geç seri. Geç seri. Gir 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 gir. O gülmüş ha. Onu da belirleyerim seni. Onu da seni böyle gönderirim. Böyle. Ay seni doğuşan yesin. Ay. Spreyime kuzu keserim. Spreyime kuzu keserim. Bu ne spreyiydi? Berbat spreyiydi bu. Ne berbat spreyiydi bu. Ne berbat spreyiydi Orhan bu. Aha aha bir dakika bir dakika, səbirli ol. Səbirli ol, geldim dostum. Ölmeye tələsmə, ölmeye tələsmə. Özüm öldürəcəm səni. Hardan attı? Aha bir dənə də attı. Bu hardadır axı? Bir dənə hardadır bu, bir dənə bunun yerini bilək. Dəqiqləşdirmək lazımdır. Qorxduğum dostlar bir dənə suçoğlu olmasın. Suçoğullardan qorxuram. Bir ağdan 3-4 tane videomun içine sular ve öldürürler. 8-2'nin var. Burada adam var dostlar. Ayak sesi. Aha. Botikdi, botikdi. Mamana salam de botik. Gidek kabağa görək. O değil ama. O değil. O atan o değildi. Bu karla atan bu değildi. Bəli, bəli. Düzgün düşünmüşəm. Aşağılarda hardasa yuvası var dostlar bunun. Bunun yuvasını tapmaq lazımdır. Tələsməyək. Bunun yuvasını indi biz çox səliqəli tapacağıq. Amma düz aşağı düşsəm ölərəm. Sağdan gedəcəm. Sağdan gedəcəm. Yerin təyin etmədisə dostlar, yəni qaçın adamdan. Yəni mən belə düşünürəm. Çünki video çəkirsinizsə aksiyon yaşamalısınız və oyunun axırlarında win almalısınız dostlar, bol killlə. Ona görə mən çətinlik çəkirəm. Belə oynasaydım heç düz promo üstünə gedərdim, amma bir də qalacaq 9 killim var. Onu risk atmaq istəmirəm. Aha. Bir dəqiqə, bir dəqiqə. Səbirli, səbirli ol da. Niyə belə eləyirsən axı? Niyə belə səbirsizsən ki? Vuracaqsan da. Bu hardadırsa, qəşəng vırır girir, vırır girir. Bir yerdə dayanmır dostlar. Şof banalıq eləyir. Buralardadır. Hardadır axı bu? Aa, bir dəqiqə. Aa! Yavaş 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 yavaş.
Aşağıdakı daşdasın, bilirim. Yuvu tapdım. Yuvu tapdım. İndi mən səni çox səliqəli şəkildə bomba da çəkdim. Bomba da çəkdim. Bax o daşdasın. O daşdasın. Bilirəm. Göstərəcəksən özünü. İlansan yoxsa sıçovlusan yoxsa şopmanasan bilinəcəksən. Dəqiqə. Keçdilər. Belənçik va belə. Belənçik adamın başını əzirlər. Göndərirlər lobiyə. Ama bu tam ölmədi dostlar. Bunun dostu var. Spreyime quzu kəsərəm. Yenə də bərbat sprey attım. Qorxuram ya dostlar. Çox açıqda qalıb sprey atmaq istəmirəm. Birdən o daşın dalında bir nəhəng adam var. Və 10 killimiz var dostlar. Şu artıq daha da oyun həyəcana dönür. Aşağıdan bunu lootlayayım dostlar. Qoy bunu lootlayayım. Eke bir resmesi tapa bilərəm. Oba, qəşəng 6x var, 3x var. O kar da var. Bu atırmış da. Karla mənə vurmaq istəyən buymuş. Karla mənə vurmaq istəyən ağıllı buymuş dostlar. Gedək alana. Və maşınla gedəcək dostlar. Çünki artıq 600 metr getməliyik. Ölməsə yaxşıdır. Çox gecikdim ey dostlar. Çox gecikmişəm. Qarşıda bir dənə pusuya. Oyunu əldən verirəm. 12 dənə adam qalıb. 10 killimiz var. Və görək başımıza nə işlə gəlir. Tələsməyək. Buradan keçəcəyik. Aha burada adam var dostlar. Burada adam var. Bas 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 bas. Ayaq səsi var idi orada. Səni bərbatçılıq, bərbatçılıq, bərbatçılıq. Biz alana gedək, yoxsa bunu gözləyək. Bunu gözləyək. Qoy. Bir dəqiqə. Bu gəlir. Dostum gəlir. Buna, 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 buna. Nə sevimlisən, nə sevimlisən. Hər kəs belə olsa nə yaxşı olar dostlar. Hər kəs belə boş kimi adam üstünə gəlsə nə yaxşı olar. Bu dostu var dostlar. Bu dostu var, bunun dostu hardadır? Döşündür ki. Gidək dostlar, körpünü keçək demişdim ki. Yox. Yox harda? Harda, harda bu, harda bu? Belə yerdə. Həm alan vurur, həm də ki pusudayım dostlar. Burada bir iki tane sıçoğlu var. Sıçoğullar bunu ama yatıp yere vurur ya. Seni ben ne diyeyim ha? Çık üze de bak. Çık üze oynay. Bak ha. Can basım, can basım tez. Can basım, can bas, can bas. Tez Morhan. Gelecek. Rush gelmesi yakıştı. Geldi girdi ağzıma. Ay sen öyle can basmağa peşman oldum ki. Arka gelmese yakıştı. Arka adamın kaldırdı orada. Eyvallah sen Orhan. Tölesmeyeyim. Bu da o... Aa, bu da onların komandasından olup dostlar. 4 nefer bunlar. Beni ortaya salıp pusuya salmak istediler bunlar. Bunlar ağıllıdılar. Gide körpüden keçek alana oynayak dostlar. 12 kill. 7 nefer kaldı. Muhteşem video çıxarmağa az kalıp dostlar. Sizlerden like gözleyirəm. Göze komentler gözleyirəm. Fikirlərinizi mütləq yazın dostlar. Oyun haqqında bax belə solo videolarımı istəyirsinizsə əvvəlki kimi dostlar bəyənirdiniz dostlar. Çox gözəl like atırdınız, comment bildirirdiniz. Mən də fikirləşdim ki, solo oynayım, izləyicilərim sevirsə niyə də solo oynamayım? Bunun nitrəsi yoxdur ki. Bunun nitrəsi yoxdur. Alan da gəlir, o dağdan düşmək istəmir deyəsən dostlar. O dağdan düşmək istəmir. Bəlkə də onun arxası ilə getdi dostlar. Mən də bir yandan çıxım aradan, alana basım. Tələsməyə ehtiyac yoxdur. Hər şey yaxşıdır. Kontrol altında. 12 killimiz. 6 nəfər qalıb. Heç tələsməyə ehtiyac yoxdur. Buradan alana basırıq. Aha. Bir dəqiqə. Solda. Həmin adamdır dostlar. Həmin adamdır. Piçir zahmatı. Yaman. Oyunun alına da öldülər. 4 nəfər qaldı dostlar. Aha bir solda. Sağda birini gördüm. Dəqiqə. Səni göndərim gecinən dostum. Səni göndərim. Meksikalı dostumuzu göndərdik. Lobiya ama 2000 nesi atışırdı dostlar. Çok maraqlıdır. 2000 atışırdı. Yan baxa görək. 2000 atışırdı belə. 3 nəfərimiz qaldı. Bəs meydiyiz yoxdur. Hər şey kontrol altında. Ay birini de gördüm. Yıxdım, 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 yıxdım Martinez'i. Martinez'i göndərdik. Martinez'in dostu var deməli. Sənin dostu bu da tapacağım Martinez. Bir dəqiqə səbirli ol. Gün. Aha. Dostumuz bize karnan güllə atır. Hardan atır? Hele deyi bilmirik. Deyəsən o tərəf aşağılardan atır dostlar.
Aha bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Səbirli ol, səbirli ol. Hər şey kontrol altında. Səni görmüşəm. Səni göndərərəm. Bax belə spreyini. Altın spreyi bax budur məndə. Bax. Ağıllısan sən. Deməli, 2 nəfər qaldı dostlar. Deyəsən bunlar ikisi də eyni adamdır. Bunlar ikisi də eyni adamdır dostlar. Yəni eyni adam deyəndə eyni komandadandılar və ona görə ehtiyatlı olmaq lazımdır. 2-yə 1 qalmışam. 2 nəfərə qarşı tək qalmışam. Onlar da aşağıdadır 100%. Ya aşağıdadır, ya soldakı evdədir, ya da ki qabaqdakı evdədir, ya da ki indi harda sussa çıxın da, çıxın üzə də. Nə olar ki? 2 nəfərsiz mən təkəm. Bax çıxın üzə mən bir dənə win alım da. Kontrolu yerdəyəm dostlar, amma dəyə bilmirəm hardadılar. 2 nəfər qalıb. Aşağıda kulübə kimi də ola bilərlər. Aha, aha, bir dəqiqə, bir dəqiqə. Yaxşı, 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 yaxşı. Səbirli ol, səbirli ol dostum. Səbirli ol, hamımız bir yerdəyik. Narahat olmayın, narahat olmayın dostlar. Sizi tapacam indi. Aşağıdasınız deməli. Hə, bunlar çoğulub dostlar. Bunlar çoğulub, birini gördüm. Birini gördüm ağacın dibində. Baxır ona bax, çoğulu kimi başını çıxardı, salır tər. Belə adamlardan qorxun dostlar. Belə adamlara heç vaxt görüş verməyin. Öz taktikası ilə, onların öz taktikası ilə mən də onların özlərini öldürmək istəyirəm, amma fikrimi dəyişdirmək lazımdır. Biri də otdadır hardasa. Deyəsən gördüm onu mən. Deyəsən gördüm və onu alan vuracaq. Bir dənə bomba çəkək ora. Tələsməyək. İkinci adamı da tapmaq lazımdır. A, ikinci adam hardadır? Bomba atdı. Bu ikinci adam mənə bomba atır. Yenə atdı. Yenə atdı. Bir dəqiqə səbirli olaq. Çox yaxındadır dostlar. Aa, molotok atdı. Yerimi bilirlər dostlar. Sevdim bunları. Mən bunları sevdim. Harda sus? Bir dəqiqə sizi çıxardacağım. Bizə alan da sizi vurur. Birini gördüm deyəsən. Birini gördüm. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Ota diqqət elə. Aha, aha. Sən şok bana. Mən bir ayaqları sən orada görüş verdin mənə. Ha, indi dostun hardadır səni? Aha, necə vurursan sən? Otdan məni necə vurursan dostum? Çoğulu dostum, səni də göndərəcəm. Deyək, səni də görmüşəm. Ağıllısan da sən indi. 2 nəfərə gərək siz ilanlanmamalıydınız. Rush oynamalıydınız. Bax, belə videolarsın dostlar. Aşağıdan like edib, gözə kommentdə fikirlərinizi bildirməyi unutmayın. Gələn videolarda görüşərik. Helalik.